Elmir bala, o Zahir kakamızın bize gönderdiği çolağını, arkasından da koromen ritmini, sonra da kaytağı ritmini. Kaytağı ritminin ara doldurmalarına tərk keçmişik, elə də buyur. Ya Allah'ın adı, buyur görək. Can sağlığı versin. Yenə deyirəm, evləniz malım dayanmır. İşimiz gedir, işləyirik. Bütün mağaraya ait nələr var, hamısından istifadə edir. Emir bala, bir dənə sarı bülbülün ritmisini bur görüm. Vətən bağım. Da da dum dum da ga. Naxçıvana havası var, ağarmayan ay saçlarım avandı. Tək şapalar usta, gödək də onu, el havası da, aşıq havası. Ay iki dağın arası. Eldəniz müəllim bu ifaçılığı eləyir ki, yəni biz tək bundan qutarmırıq. Musiqiləri də öyrənirik. Nəyi bilirik, onu öyrənirik. Elmir bala, sağ ol. Yenə deyirəm, sözümün üstündə də dururam. Mən heç vaxt sözümdən qaçmamışam. Sözündən qaçan müəllimin bu boyda tələbəsi olmaz. Bu yaşda varsa gəlsin, çıxsın. 12 yaş tamam deyil. Elmir bala, sağ ol. Buradan bir Zahir əminə salamlar söylə. Salam. Sağ ol, sağ ol.